Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Haber verdiğimiz kimi Azerbaycan'da kadın canlı yayımda törettiği cinayeti itiraf edib. ARB TV'nin efirinde yayımlanan Səni Axtarıram verilişinin canlı efirinde 1 il 9 ay sonra kadın kaynanasını öldürdüğünü itiraf edib. Daha sonra kadın studiyadan polis bölmesine aparılıb. Bəs qanunla həmin qadını nə qədər həbs gözləyir? Hüquqşünas Sarguliyev Asfibirkom açıqlamasında qadını qanunla nə qədər həbs gözlədiyini bildirib, qadın şəxsi itələyərək onun ölümünə səbəb olubsa, burada Cinayət Məcəlləsinin qəsdən adam öldürmə maddəsi ilə məsuliyyətə cəlb olunacaq. 120.1-də həbs müddəti 9 ildən 14 ilədəkdir. Adətən təcrübədə bu cür hallarda 10 il həbs verilir. Burada onun qadın olması, himayəsində azyaslı uşaq olması və s. kimi amillər nəzərə alına bilər. Allah kömək olsun, amin.